Baş Prokurorluq Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarının intim videoları ilə bağlı məlumat yayıb. Konkret AS xəbər verir ki, qurumun mətbuat xidmətindən verilən məlumata görə bir sıra media və sosial şəbəkə səhifələrində Feynin bir neçə əməkdaşının intim xarakterli video və fotoları yayılıb. Qeyd edilən və digər oxşar məzmunlu faktlarla bağlı hazırda Baş Prokurorluq tərəfindən qanunvericiliyin tələblərinə uyğun olaraq müvafiq araşdırmalara başlanılaraq aidiyyatı dövlət qurumlarına müvafiq sorğular verilməklə zəruri prosessual hərəkətlər yerinə yetirilir. Araşdırmaların nəticəsi barədə ictimaiyyətə əlavə məlumatın verilməsi təmin ediləcək. Azərbaycan Baş Prokurorluğu bir daha sosial şəbəkə istifadəçiləri və media nümayəndələrinə müraciət edərək, bu qəbildən olan həssas mövzularla bağlı etik və qanunvericilik normalarına riayət edilməsinə, insanların şərəf və ləyaqətini alçaldan ifadələrə yol verməməyə çağırır.